Əliyev Əli Nadiroğlu 1967-ci il avqustun 19-unda Bakıda anadan olub. 1974-84-cü illərdə Bakı şəhəri Nərmanov rayonu 45 saylı orta məktəbdə təhsil alıb. 1984-cü ildə indiki Azərbaycan Tibb Universitetinə daxil olub. Həmin universiteti 1991-ci ildə fərqlənmə diplomu ilə bitirib. 1991-ci ildə Azərbaycan Tibb Universitetinin biokimiya kafedrasında əmək fəaliyyətinə başlayıb. 1995-ci ildə namizədlik dissertasiyasını müdafiə edib. Hal-hazırda Azərbaycan Tibb Universitetinin bioloji-kimya kafedrasının doktorantıdır. Milli Azadlıq Hərəkatının fəal iştirakçısı və 1989-91-ci illərdə Azərbaycan Xalq Cəbhəsinin üzvü olub. 1992-ci ildə Azərbaycan Milli İstiqlal Partiyasının qurulmasında yaxından iştirak edib. AMİP Gənclər Təşkilatının sədri, partiya sədrinin təşkilatı məsələləri üzrə müavini olub. 2005-ci ildə AMİP-in qurultayında partiyanın sədri seçilib. Partiyadakı fikir ayrılığına görə Əli Əliyev 2006-cı il mayın 28-də Vətəndaş və İnkişaf Partiyasını təsis edib və həmin tarixdən bu günə kimi Vətəndaş və İnkişaf Partiyasının sədridir. 2020-ci il fevralın 9-una təyin edilmiş növbədən kənar parlament seçkilərində deputatlığa namizədliyi 17 saylı Yasamal 3-cü seçki dairəsindən qeyd alınıb. Salam, hörmətli tamaşaçılar. Mən bugün seçkinin 2-ci mərhələsinin, təşviqat mərhələsinin gedişatı dönəmində sizə müraciət edirəm. Müraciətimin səbəbi seçki ilə bağlı əlaqəli məsələləri cəmiyyətlə bölüşmək zərurəti yaranıb. Ona görə də mən istəyirəm ki, Azərbaycan ictimaiyyəti və xüsusən də 17 saylı Yasamal 3-cü seçki dairəsinin seçkiləri vəziyyət haqqında məlumata və təsəvvürə malik olsunlar. Bugün apardığımız seçki işi ilə bağlı, təşviqat işi ilə bağlı gəldiyimiz nəticələr ondan ibarətdir ki, Azərbaycan iqtidarı qismən öz istəyinə nail olub. Belə ki, Azərbaycanda seçicinin maksimum dərəcədə seçki prosesinə etibarsızlığına nail olunub, inamsızlığına nail olunub. Azərbaycan seçicisi deputatlığa namizəddən özünün məişət problemlərini, kommunal problemlərini, infrastruktur problemlərini tələb edir. Şəxsi zəmində ondan evinin təmir olunmasını və digər bu kimi deputat üçün, millət vəkili üçün xarakterik olmayan işləri istəyir. Bu, bizim seçki dönəmində təşviqat mərhələsində üzləşdiyimiz ən tez-tez rast gəlinən istəklər sırasında olan məsələlərdir. Və yaxud da seçki bizə deyir ki, bu vaxta qədər seçilənlər nə edib ki, siz nə edəsiniz? Bunları deməyə də məqsədim ondan ibarətdir ki, Azərbaycan seçicisinin real durumu, psixoloji durumu biz üçün çox ağırdır və sanki cəmiyyət ölkənin idarəçiliyindən, dövlətin yönləndirilməsindən uzaqlaşdırılıb və bu proseslərdə iştirak eləmək istəyinin olmamasını açıq surətdə bir üzə verir. Başqa bundan eybəcər hallar da var. Misal üçün, namizəddən pul da istənilir, namizədlərin sırasında pul paylayanlar da var, tədbir keçirənlər də var, ehsan verənlər də var, digər bu xarakteri işlər görən, qanunu pozmaqla müşahidə edən, addımlar atan namizədlər də var. Təəssüf ki, seçki reallığı, seçki mühiti bundan ibarətdir və ən pis məsələlərdən biri bu illər ərzində seçki qanunvericiliyinin bərbadala salınmasıdır. Belə ki, bundan əvvəlki dönəmdə namizədin məntəqəyə məşvərəçi səs hüquqlu komissiya üzvü təyin eləmə imkanları var idi. Məntəqələrə istədiyimiz sayda müşahidəçi təyin edə bilirdik. Müşahidəçilərin təyinatında heç bir problem yaradılmırdı və baxmayaraq ki, komissiyanın tam tərkibi, tam səlahiyyət üzvləri hakimiyyətin nəzarətindədir. İndiki qanunvericilik mərhələsində, icrasında bugünləri bizim namizəd olaraq komissiya, məşvərəçi səs hüquqlu komissiya üzvü təyin eləmək səlahiyyətlərimiz məhdudlaşdırılıb və yalnız məntəqə ərazisinə seçki gününə bir müşahidəçi təyin eləmək hüququ, imkanı əlimizdə saxlanılıb. Bu da o deməkdir ki, Azərbaycan iqtidarı maksimum dərəcədə seçki təşkilatçılığı ilə öz səlahiyyətlərini bir qədər də genişləndirib və öz alternativlərinin imkanlarını bir qədər də məhdudlaşdırılıb. Bu, təbii ki, xoşa gəlməyən situasiyadır və özü-özlüyündə bizə problem yaradan, seçkinin gedişatına nəzarət eləmə imkanlarını məhdudlaşdıran qanunvericilik dəyişikliklərdir.
Amma bütün bunlara baxmayaraq biz seçkidə iştirak qərarı vermişik və seçkini udmağa israrlıyıq, inamlıyıq. Və hesab edirəm ki, ölkəyə həqiqətən də normal parlament lazımdır. Çünki parlament Azərbaycan iqtidarının müstəqil hakimiyyət qoludur. Azərbaycan cəmiyyətinin müstəqil hakimiyyət qoludur. Dövlətimizin hakimiyyətinin bir sahəsidir. Və bizim istəyimiz ondan ibarətdir ki, Azərbaycan qanunverici hakimiyyəti ölkə siyasi tabanına söykənsin, ölkə siyasi tabanının özündə əks elətdirə bilsin. Biz bu məsələdə israrlı olaraq mübarizəmizi davam etdirəcəyik və hesab edirik ki, Azərbaycanda icra hakimiyyətinin sonsuz səlahiyyətlərini məhdudlaşdıran və onun üzərində nəzarəti həyata keçirən parlamentə zəruri dərəcədə ehtiyac var. İndi seçkinin gedişatında bir sıra şəxslər çalışırlar ki, cəmiyyəti ruhdan salsınlar, bu yöndə müxtəlif proqnozlar irəli sürürlər, müxtəlif parlament siyahıları çap edilir. Təbii ki, ola bilər bunlar səmmi olaraq həyata keçirilir, ancaq bunun içərisində cəmiyyəti susturan, cəmiyyəti söndürən, həvəsdən salan, ruhdan salan addımların da olması, istəyin də olması mümkündür və istisna deyil. Hesab eləyirəm ki, bu cür proqnozları həmin şəxslərin verməsi mümkündür, onların hüququdur. Ancaq heç bir halda bu proqnozların verilməsi və gələcək parlament tərkibinin güya müəyyən olunması haqqında cəmiyyətdə süsləşdirici təəssüratın və əhval-ruhiyyənin ovqatın formalaşdırılması yol verilməzdir. Mən hesab eləyirəm ki, Azərbaycanda müxalifət nümayəndələrinin parlamentdə təmsilçilik hüququ əldə etməsi üçün bütün cəmiyyət maraqlı olmalıdır, xüsusən onun siyasi segmenti, siyasiləşmiş təbəqəsi bu işdə imkanları daxilində iştirak etməlidirlər. Seçkidə iştirak edib etməməsindən asılı olmayaraq Azərbaycan vətəndaşları maraqlı olmalıdırlar ki, bu qərarı vermiş tərəflərin parlamentdə təmsilçiliyi bütövlükdə cəmiyyətə faydalıdır və hesab eləyirəm ki, bu məsələdə siyasi qüvvələr prosesə dəstək verməlidirlər və bu dəstəkdən başqa da yolumuz yoxdur. Amma təəssüf olsun ki, bir sıra hallarda bu seçkidə kənarda qalmış tərəflər çalışırlar ki, bu məsələdən yayınsınlar, bu məsələdə iştirakçı olmasınlar və məsələyə kənardan müşahidəçi qismində qatılsınlar və təəssüf olsun ki, bəzi hallarda hətta dediyim o siyahları çap eləməklə, siyahları təbliğ etməklə cəmiyyətdə güya hər şeyin əvvəldən həll olunması təəssüratında formalaşdırırlar. Mən öz tərəfimdən deyirəm ki, 17 saylı yasamal 3-cü seçki dairəsində hələlik administrativ resursların müdaxiləsi mövcud deyil. Hələlik proseslərdə hakimiyyət öz iş mexanizmlərini hərəkətə gətirməyib və hesab edirəm ki, bugünə qədər olan proses növbəti mərhələdə də davam edə bilər. Nəyə görə bu fikri bildirirəm? Bizim partiyanın müxtəlif strukturlarda, müxtəlif rayonlarda fəaliyyət göstərən üzvləri var və mən bugünə qədər bəzi yerlərdən məlumat alırdım ki, hələlik məktəblərdə bu karusel əməliyyatını həyata keçirən və seçki saxtakarlığında iştirakçı olan mənzil istismar sahəsinin əməkdaşları, həkimlər, müəllimlər bu prosesə cəlb edilməyiblər və dairələr üzrə ən azı Bakı səviyyəsində elə bir konkret olaraq namizəd üzərində göstərişin verilməsi faktı da mənə bəlli deyildir. Dünən axşamdan başlayaraq dövlət müəssisələrində toplantılar keçirilir. Məndə olan məlumata görə Sabunçuda məktəbin nömrəsi də mənə bəllidir o məktəbdə və indi isə yolda gələn vaxtı, mən yerimi dəyişən zaman, bura çəkilişə gəldiyim vaxtı mənə zəng elədilər ki, konkret olaraq Bakı Epidemiologiya Mərkəzində toplantı keçirilib və illərlə seçkilərdə saxtakarlıq məbədi olmuş bu müəssisənin rəhbərliyi seçkidə heç kəsin saxtakarlıq etməməsi ilə bağlı tapşırıq verib. Və bir qədər əvvəl mən əvvəlki müraciətimdə də sizə bildirmişdim ki, hakimiyyətin seçkiyə rəhbəri eləyən məmuru və rəsmisi əvvəlki seçki praktikasına arxayın olmayan mövqeyi ilə potensial seçicilərə və millət vəkillərinə müraciət etmişdi. Və indi də hələlik görsənir ki, mənim aldığım məlumat ondan ibarətdir ki, hakimiyyət öz rəqiblərini bu seçkidə ən azı mən sadaladığım rayonlarda və keçirilmiş iclaslardakı müşavirələrdə görsənir ki, öz imkanlarından istifadə edərək məğlub etmək istəyir. Hələlik aldığım məlumat ondan ibarətdir ki, məntəqələrə sabah necə olacaq deyə bilmərəm. Bugün alınan məlumat ondan ibarətdir ki, Azərbaycanda hələlik administrativ resursların seçkilərə müdaxiləsi haqqında heç bir tapşırıq verilməyib. Amma müşahidə nədən ibarətdir? Müşahidəm ondan ibarətdir ki, bəzi dairələrdə insanlar, yəni yerli icra hakimiyyətlərinin nümayəndələri şəxsi zəmində
bu prosesə müdaxilə etməyə təşəbbüs göstərirlər. Bəzi yerlərdə namizədlər seçkidən çıxarılır, onlara təzyiq edilir. Əsas namizədin güya dövlət hakimiyyət şaguru tərəfindən dəstəklənməsi haqqında cəmiyyətdə təəssürat yaranır və bu yolla da Azərbaycanda seçki prosesi özü-özlüyündə şübhə altına alınır və artıq indidən seçkinin nəticələri barədə cəmiyyətdə aldadıcı təsəvvür yaradır. Mən bugün seçicilərimə müraciət edərək bildirirəm ki, heç bir proqnoz, heç bir yalançı siyahı, heç kəsin beyin təxəyyülündən irəli gələn məlumat sizi ruhdan salmamalıdır. Biz bu seçkiyə əzmlə qatılmışıq. Mənim verdiyim məlumatlar səhih məlumatlardır. Mən heç vaxt yoxlanılmamış məlumatı cəmiyyətlə bölüşmürəm və hesab edirəm ki, bugün sizə dediyim iki fakt, Sabunçu rayonunda konkret məktəb və Nizami rayonunda yerləşən Bakı Epidemioloji Mərkəzində keçirilən toplantıdan aydın surətdə cəmiyyət o müəssisənin işçilərinə, ənənəvi saxtakarlara, ənənəvi karusel təşkilatçılarına tapşırıq verilib ki, heç kəs sizə bu məsələdə, seçki məsələsində kimə səs verin məsələsində göstəriş verə bilməz və kimə istəyirsiniz gedib səs vermək hüququna maliksiniz və bu hüquqdan da istifadə eləmək sizin borcunuzdur və onlara deyilib ki, sizə seçkilərə gəlməyi xahiş edirik və kimə səs verirsinizsə gedin seçkidə iştirak edin, səsinizi də verin. Bu o deməkdir ki, Azərbaycan iqtidarı hələlik bugünə şaqul səviyyəsində, hakimiyyət şaqulu səviyyəsində yerlərə göstəriş tapşırıq verir ki, ənənəvi saxtakarlar, ənənəvi seçki saxtakarlığında aparıcı işlərdə rol almış şəxslər bu seçkiyə müdaxilə etməsinlər. Bu bizi bir qədər ruhlandırır və seçicilərimizi də ruhlandırmalıdır və hesab edirik ki, ölkədə bu cür olarsa Azərbaycan dövlətinə vətəndaşının etimadı yüksələ bilər. Çünki Azərbaycan unutmamalıyıq ki, müharibə aparan dövlətdir. Sabah vətəndaşlarımız bu seçkiyə etinasızlıq göstərən vətəndaşlarımız müharibə başlayarsa, Azərbaycan vətəndaşının dövləti qorumaq zərurəti və vəzifəsi ərsəyə gələrsə, ortaya çıxarsa, insanlarımız bu günləri seçkiyə göstərdiyi münasibəti sabah da dövləti məsələlərə göstərə bilərlər. Bunun olmaması üçün Azərbaycan hakimiyyəti bu günə qədər olan mövqeyini nümayiş etdirməlidir. Onsuz da hakimiyyətin seçki qanunvericiliyi səviyyəsində, maliyyə məsələlərində, təşkilatı struktur məsələlərində üstünlüyü bir mənalıdır. Əgər bu üstünlükdən istifadə edib onların namizədləri seçkidə qalib gəlməyəcəklərsə, onlar həqiqətən də adekvat özünü buraxmış və bundan sonra da buraxmağa özünü hazır olan millət vəkillərindən ibarət olacaq bir korpus olacaq. Və təəssüf edirəm ki, hələlik mən öz dairəmdə rəqiblərimin istəyir iqtidardan olsun, istəyir müxalifətdən olsun, istəyir bir tərəf olsun. Seçki prosesinə xas olan məsələlərdən istifadə etməməsi yalnız təəssüf yaradır. Mən onları debata dəvət etmişəm, bugün də dəvət edirəm. Seçicinin gözü qarşısında o seçiciyə nə verəcəyi ilə bağlı debatda mövqe nümayiş etdirməlidir. Çünki siyasətçinin vəzifəsi mövqeyini debatlarda, mükalimələrdə və yaxud başqa cür ifadə edilsə, sparingdə müdafiə etməlidir, siyasi sparingdən gedir söhbət. İdmanda əgər rəqib meydana çıxmırsa, ona texniki məğlubiyyət verilir. Futbolda da belədir bu, boksda da belədir bu, judoda da belədir, başqa idman növlərində də belədir. Əgər rəqib qorxaqdırsa, əgər rəqibin ürəyi yoxsa, əgər rəqibin savadı yoxsa, bacarığı yoxsa, mükalimə imkanları yoxsa, onun parlamentdə nə işi var? Unutmamalıyıq ki, millət vəkilləri Azərbaycan parlamentində əyləşən zaman Azərbaycan xalqının torpaq məsələsini düşməndən müdafiə etmədilər. Korrupsiyonu rüşvətxorlardan, oğurlardan, cinayətkarlardan Azərbaycan dövlətini müdafiə etmədilər. Müxtəlif iqtisadi sferalarda cinayət törədən qruplardan Azərbaycan dövlətini və vətəndaşını müdafiə etmədilər. Mən onlara əlcəyə yatmışam. O əlcəyi qəbul eləmirlərsə, o əlcəyi təhqiri yiyirlərsə, o adamların parlamentdə olmağa heç bir haqqı yoxdur. Bu günlərə hələ gec deyil, mən onları dəvət edirəm ki, gəlib debatda öz mövqelərini nümayiş elətdirsinlər, xalqın arxasında olacaqlarını indidən cəmiyyətə bildirsinlər. Seçicilərimlə görüş təyin etmişəm 2 fevral tarixi saat 13:00-da. Vəsli Bağırova küçəsində, keçmiş 7-ci paralel küçəsində və keçmiş 28 aprel kinoteatrı indiki Uşaq Filarmoniyasının aksiyalında mənim seçicilərimlə, Azərbaycan ictimaiyyəti ilə, paytaxt sakinləri ilə görüşüm olacaq. Bütün insanlarımızı, mən bu məsələyə həvəs göstərən insanlarımızı, dairəyə aidiyyəti olub-olmamasından asılı olmayaq. Təbii ki, ilk növbədə mən seçicilərimizi bu prosesə dəvət edirəm və həmin ərazidə qohumları, yaxınları, tanışları yaşayan insanları da dəvət edirəm ki, bu prosesdə bizə dəstək verib həmin qohumlarını bu prosesə cəlb etsinlər. O insanlar
gəlib seçkidə iştirak etməlidirlər, bu görüşə qatılmalıdırlar. Biz görüşdə öz taktikamızla bağlı və mövqeyimizlə bağlı məsələləri cəmiyyətə çatdıracağıq. Bir məsələni xüsusən bu günləri görüşə dəvət məsələsini etdikdən sonra deməliyəm. Azərbaycanda və ondan kənarda 10 fevral tarixində güya hansısa hadisələrin baş verəcəyi ilə bağlı yanlış təbliğat aparılır. Mən bu günləri tam məsuliyyəti ilə deyirəm ki, heç kəs bu prosesdən istifadə edib, xüsusən kənarda qalanlardan gedir söhbət, Azərbaycan cəmiyyətini çalxalamağa təşəbbüs göstərməsinlər. Seçki Azərbaycan xalqının özünü parlamentin formalaşdırması üçün şansdır. Bu prosesdə olmayan, bu prosesdən kənarda duran, bu prosesdə heç bir dəstək olmayan insanların Azərbaycanda çalxalanma yaratmaq, gərginlik yaratmaq təşəbbüsləri yol verilməzdir. Biz ilk növbədə seçicilərlə əlbəyər verib, vətəndaşlarımızla əlbəyər verib ölkədə sabitliyi qorumaq üçün mükəlləfik və bu işdə də həmişə olacaq. Bunu hamı bilməlidir. Heç kəs bu məsələdən sui-istifadəyə yol verməyə təşəbbüs göstərməməlidir. Mən bir daha insanlarımızı görüşə dəvət edirəm, seçkidə iştirakə dəvət edirəm, fəal olmağa dəvət edirəm, təbliğat və təşviqat işində mənə 17-ci dairə ərazisində kömək etməyi təklif edirəm. Biz cəmiyyətə qələbə dadızdırmalıyıq və millətin nümayəndəsinin parlamentdə oturmasına nail olmalıyıq. Mən bu qələbəyə inanıram, siz də bu qələbəyə inanmağa dəvət edirəm. Təşəkkür edirəm.